الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد دنان şu mövzu cehennem barəsindəydi. Və gəlib çatdıq cəhənnəmdə bəzi günahlara görə verilən əzablara qalmışdıq 10-cu başlıqda. Bu çox maraqlı fəsildir ki, cəhənnəmin əksəriyyəti bilirsiniz ki, qadınlardan ibarət olacaq. Qadınların da izah etmişdim sizə hədislə ki, ərlərinə küfür etdiklərinə görə, yəni onların etdiyi yaxşılığa nankorluq etdiklərinə görə verilən əzab əziyyətdir. Lakin bundan başqa səbəblər var ki, qadınlar ona görə də əzab əziyyət çəkəcəklər cəhənnəmdə. Bu hansı əzab əziyyətdir, bu hansı günahdır? Peyğəmbər s.ə.v. Əbu Hüreyrə radiyallahu anhudan rəvayət olunan hədisdə Peyğəmbər s.ə.v. deyir ki, iki sinif insanlar cəhənnəmdə əzab çəkəcək. Birincisi, o kəslər ki, əllərində inəyin quyruğuna oxşar bir qamçı olacaq və o qamçı ilə təkəbbürlük edərək kimlərisə vuracaqlar. İnsanları qulla rəftarı Peyğəmbər s.ə.v. bizə öyrədib, Allah Taala bizə öyrədib. Lakin o cür insanlarla rəftar etmək qamçı ilə cəhənnəm əzabına səbəb olur. Və biz nə qədər o zadəcanların, nə bilim, kənd xudaların və s. qullar üzərində ağa olanların qamçı ilə, qul ilə rəftarını şahid olmuşum. Həm çəkilən kino filmlərdə, həm də tarixi kitablarda. Və Peyğəmbər s.ə.v. də bunu bilir ki, belə bir şey olacaq və o kəslər də cəhənnəm əzabına düçar olacaq. Əvvəlcədən deyir bu şeylər barəsində. İkinci sinif insanlar qadınlardır. Deyir onlar həm paltarda, həm də lüt olacaqlar. Həm geyim olacaq əynlərində, eyni zamanda da onlar lüt olacaqlar. Bu nə deməkdir? Əynində paltar var, ancaq o paltar olmasa ondan yaxşıdır. Hər bir şey görsənir və hər bir əzası bilinir. Buna Peyğəmbər s.ə.v. deyir, kəsiyyət-u ariyyət, geyimli və geyimsiz. Paltar geyinib, sanki geyinməyib, lütdür. Başları da əsasları dağlara bənzəyəcək. Rəbəcür tariklər, pritoskalar. Bəli, qadın həyat yoldaşı üçün istənilən formada saç düzümü düzdürə bilər. İstənilən formada. İstənilən rəngdə də, qara və ağ rəngdən başqa. İstənilən rəngdə də saçını rəngləyə bilər. Ki, ərində şəhvət oyatsın, ərinə xoş gəlsin. Amma bəs bayırda gedən kişilərə onları özünə cəlb etmək, bu cürünə etməklə cəhənnəm əzabına düçar olacaq. Yəni, hədisi düzgün başa düşmək lazımdır. Peyğəmbər s.ə.v. demir ki, evin içində qadın elə geyinməsin. O ərinin qabağında geyinsin, paltar geyinsin, amma altdan hər şey görsənsin. Ərinə xoş olsun. İstədiyi saç düzümünü düzdürsün. Bu da caizdir. Buna da İslam yol verir. Amma bayra çıxdıqda bu şeylərin qarşısını almalıdır. Əks halda Peyğəmbər s.ə.v.in vəd etdiyi cəhənnəm əzabına düçar olacaq və Peyğəmbər s.ə.v. nəyi vəd edirsə, biz görürük ki, onların hamısı baş verir. Bəs bunu vəd edib, bunlar baş verməyəcək. Dünyavi işlər haqqında vəd edib, onlar baş verib. Allahın əmanət etdiyini, ahirət barəsində verdiyi xəbərlər baş verməyəcək. Allaha and olsun ki, onlar baş verəcək. Cəhənnəm əzabına düçar olacaqlar. Heyvanlara əzab verənlər, bir heyvanı misal çəkib Peyğəmbər s.ə.v. pişiyi, ki, bir qadın pişiyi bağladı evdə, hadsuz öldürdü, ona görə də cəhənnəmə düşdü. Və bütün heyvanlara, istə
istənilən heyvana əzab əziyyət vermək, öldürmək cəhənnəm əzabına düşməyə səbəbdir. Bəzi qardaşlar soruşur, göyərtini saxlamaq olar, məsələn. Bəli, saxlamaq olar. Əgər sən ondan istifadə edəcəksən, onu yiyəcəksən, sən saxlaya bilərsən. Amma ondan ləzzət alıb uçurdacaqsan, fit çala-çala, başqalarının göyərtini uğurlayacaqsan ki, yalnız səndə o tip göyərtinlər olsun və s. dələdüzluqla məşğul olacaqsan, Allah səni cəhənnəm əzabına düşar edəcək. Dələduzların axırı cəhənnəm əzabıdır. Niyə? Ona görə ki, Allah bu heyvanı azad yaradıb. Amma bu dələduzlar onları azadlığını əlindən alaraq, azadlığından məhrum edərək pul qazanırlar. Pul. Meymunu salır qəfəsə ki, cəmaatı güldürsün, bununla pul qazansın. Allah onu onun üçün yaradıb. Ona görə yaradıb ki, insanları güldürüb, onunla pul qazansınlar. Xeyr. Həmsinin başqa heyvanlar. Heyvanlara da rəhm etməliyik. Bitkilərə də. Təkcə insanlar üçün deyir rəhm. İnsan xoşuna gələr ki, onu qəfəsə salsınlar, onunla pul qazansınlar. Xeyr, xoşuna gəlməz. 12-ci elm tələb etdikdə səmimi, ixlaslı olmamaq. Bu çox mühüm məsələdir. Niyə? Ona görə ki, saatlarla vaxtını itirib kitab oxuyursan və yalnız və yalnız niyyətinə görə bütün saatlarla çəkdiyin əzab əziyyət put olub gedir. Deməli, əzab əziyyət çəkib savab əldə etmək üçün mütləq niyyətini düzəltməlisən. İlk növbədə niyyətin düz olmalıdır. Əgər sən o elmi kimisə bağlamaq üçün sənə alimlər desinlər deyə öyrənirsənsə və s. mübahisə üçün öyrənirsənsə cəhənnəmin, cənnətin heç iyisini, cənnətin heç iyisi sənə deyməyəcək. Allah sənə atacaq cəhənnəmə. Əgər riyakarlığın daha böyük, daha geniş olarsa əbədi düşəcəksən cəhənnəmə. Allah şərik qoşmuşsansa bu məsələdə daha böyük olacaq əzabın və əbədi cəhənnəmə düşəcəksən. Bu barədə də Peyğəmbər s.ə.v. vəd edib. Deyir o kəs ki, dünya xatirinə, dünyadan qazanc əldə etmək üçün elm öyrənir, dünyadan qazanc əldə etmək üçün elm öyrənir, Allah onu cəhənnəmə atacaq və cənnətin iyisini, qiyamət günü cənnətin iyisini hiss etməyəcək. Lakin, ola bilər ki, insan Allah xatirinə elm versin, dövlət də onun deyək ki, maaşını versin. Burada heç bir qəbahat yoxdur. Bu Allah xatirinə edir, çəkdiyi əzab əziyyətə görə də dövlət ona pul verir. Və yaxud kimlərə ki, dərs öyrədir pulla şəxsi adamlara, onlar pul verir, bunda da heç bir qəbahat yoxdur. Şərt odur ki, əvvəli, niyyətin əvvəli Allah üçün olsun. Sonu nə ilə nəticələnəcək? Bəlkə kimisə sənə gətirib 10 min dollar verəcək ki, çox sağ ol. Öyrətdiyinə görə. Bunda heç bir qəbahat yoxdur. Amma əvvəldən sən onun üçün çalışsan ki, mən yalnız, məhz bunu əldə etmək üçün bu elmi öyrənim. Sən onu əldə edəcəksən, bəs axirət? Axirətdə isə əli boş qalacaqsan. Axirətdə isə əldə etməyəcəksən. Həmçinin qızıl və gümüş qablarda yemək, içmək. Bu da haram edilib. Peyğəmbər s.ə.v. deyir ki, kim qızıl və gümüş qablarda yemək yiyəcək, içəcək, qiyamət günü o yediyi, istiyi qarnında o da çevriləcək. Və başqa rəvayətdə də deyir ki, qızıl və gümüş qablar dünyada kafirlər üçündür, cənnətdə möminlər üçün. Və dünyada ondan istifadə etsən, axirətdə sənin heç bir payın olmayacaq. Ağac kəsmək, kim bir ağacı haqsız olaraq, səbəbsiz olaraq kəsərsə, cəhənnəmə düşər. Ağac da canlıdır, Allah da ona can verib. Əgər səbəb varsa onun kəsilməsinə, yəni zəruriyyət varsa onun kəsilməsinə kəsə bilərsən. Heyvanın öldürülməsinə zəruriyyət varsa öldürə bilərsən.
Amma heç bir səbəbsiz xoşuma gəlmir. Filan heyvan, filan ağac kəsim və ya onun kəsilməsini, öldürülməsini başqa bir şeylə izah edəsən, kəsəsən, Allah sənin niyyətini daha yaxşı bilir və ona görə mütləq səni cəzalandıracaq. Sən yaratmısan onu ki, məhv edirsən və sonuncu intihar etmək. O şəxs ki, nəfsinə, özünə intihar edir, o cəhənnəmə düşəcək. Hətta bəzi rəvayətlər gəlib ki, əbədi olaraq cəhənnəmə düşəcək. Lakin Allah bilir, əbədi yalnız müşrik və kafirlər cəhənnəmə düşəcəklər. Sahabələr gəlir Peyğəmbər s.ə.v-in yanına. Rasulullah s.ə.v deyir ki, filan şəxs cəhənnəmlidir. Sahabələr deyir, ya Rasulullah, o namaz qılır, oruç tutur, görmürsün, bəs necə döyüşdə canfəşanlıqla döyüşür? Necə ola bilər cəhənnəmə düşdün? Peyğəmbər s.ə.v heç nə demir. Bəzi sahabələr onu izləyir, həmən o şəxsi. Görürlər ki, o yaralandı, yaralanandan sonra əzab əziyyətə dözmədi, nizəni qoyub, qılıncını qoyub, özünü qılıncla öldürdü, intihar etdi. Və gəlib deyirlər ki, Rasulullah, biz şəhadət edirik ki, sən Allahın elçisisən. Xəbər verdi qeybdən, dərhal verdiyi xəbər baş verdi. Hə, fikir verin. Nə Peyğəmbər s.ə.v deyibsə, baş verib, heç bir yalan çıxmayıb. İnsanların əksəriyyətinin cəhənnəmə düşməsi. İnsanların əksəriyyəti cəhənnəmdə olacaq. Sonra yavaş-yavaş günahlarından təmizləndikcə cənnətə gedəcəklər. Əksəriyyətinin cəhənnəmə düşməsinə dəlil onlarla ayələr var ki, insanların çoxu iman etməzlər. Məsələn, وَمَا أَكْثَرُ النَّاسِ وَلَوْ حَرَصْتَ بِمُؤْمِنِينَ Sən nə qədər çalışsan da, bu Peyğəmbərə deyir. Gör, biz nə qədər çalışsaq da, onların əksəriyyəti iman gətirməzlər. Yəni, bizim çalışmağımızdan heç bir şey asılı deyil. Hidayəti verən Allah. Allah da onun qəlbinə o hidayəti salan. Bizim yalnız boynumuzda olan haqq odur ki, düzgün başa salaq. Hikmətlə başa salaq. Əgər sən görsən ki, kimsə əlində qızıl üzüy var, desən ki, bu haramdır, bu adam ki, hələ heç namaz qılınır, bu adam ki, heç Allahdan, tohiddən xəbəri yoxdur, sən ona bunu desən, bir daha o sənin dediklərinə heç zaman inanmayacaq. Deməli, sən heç kəsə heç nə deməməlisən. Ama diqqətlə fikir verin, dəvətin üslubudur bu. Birinci heç zaman başlamamalsan. Dəvətə birinci heç vaxt başlamırsan. İstənilən şəxslə gözləyirsən, diqqətlə onu dinləyirsən ki, o hansı sahənin adamıdır, yəni mütəxəssisidir. Hansı sahədən daha yaxşı ona yaxınlaşmaq olar, onu heyrətə gətirmək olar o sahədə ki, başa düşdün ki, onun sahəsində də Allahın qüdrəti və qüvvəti var. Bu bir. İkincisi, həmən şəxsə yalnız Allahı sevdirməlisən. Allah var, Allahdır bu ruzunu verən, Allahdır bizi yaradan, bu cür. Amma şəriət qanunları barəsində heç bir şey deməməlisən. Namaz qılmalısan, oruç tutmalısan, zəkat verməlisən, bu haramdır, o haramdır, bu məkruhdur, o qadağandır, bu nə vacibdir, o sünnədir, heç nə deməməlisən. Allahı sevdi, o özü gələcək səndən Allahın əmrlərini soruşmağa. Yenə fikir verirsən diqqətlə suallarına. Əgər o sual ki, onun cavabını o başa düşməyəcək, necə ki, balaca uşağa trigonometrik tənlik haqqında danışsan, o heç nə başa düşməyəcək, amma 2 üstə gəl 2, 4 edir desən, əlinlə də göstərsən, bax, bu 1-2, bu da 1-2, oldu 4, o başa düşəcək. Həmsini həmən şəxs də dində onun misalındadır deyə, ona da həmən sualın cavabını vermirsən, o sualdan yayınırsan. Onu da sənin hikmətindən asılıdır. Necə yayınasan o sualdan. Ki o dindən qaçmasın. Amma sən gəlib desən ki, hanı sən saqqalın? Cəhənnəmliysən. Sənin üzü üstə belə balıq kimi. Necə balığı qızardırlar tavada, üzü üstə səni cəhənnəmdə belə qızardacaqlar. O şəxs heç zaman imana, İslam'a gəlməyəcək. Əgər o adam özü sevib o əməli etməsə,
kim ona məcbur edə bilər ki, o əməli etsin? Heç eləməsin. Allaha imanı var. Artıq sən bil ki, o adam cəhənnəmdən çıxacaq nə vaxtsa, cənnətə düşəcək. Bəs salam. Sənin əlinlə də bir nəfər cənnətə gələrsə, o, qırmızı dəvədən daha xeyirli olar. İndiki zamanda da ən gözəl minik vasitəsindən daha xeyirli olar sənin üçün. Və həmsinin cəhənnəm əhlinin daha çox olacağı barədə Peyğəmbər s.ə.v-in hədisidir. Deyir, qiyamət günü Peyğəmbər gələcək ki, yanında bir dəstə tərəfdarı olacaq. Başqa birisi gələcək 10 nəfər, başqa biri gələcək 2 nəfər, başqa biri 1 nəfər, başqa biri gələcək, heç kəs olmayacaq. Peyğəmbər elçi dəvət edib, heç kəs dəvətini qəbul etməyib. Bu dəlildir ki, görün nə qədər ümmətlər olub. O ümmətlərin arasında Peyğəmbərlərin dəvətlərini inkar edənlər olub. Hamısı cəhənnəmə gedəcək. Və cəhənnəm əhli cənnət əhlindən daha çox olacaq. Məsih Dəccəl Yəcüc-Məcüc barəsində də danışdıqda demişdim ki, Yəcüc-Məcücün müqabilində hər 1000 nəfərə bir nəfər, başqa rəvayətdə də hər 999 nəfərə bir nəfər müsəlman olacaq. Deməli, o yerdə qalan hər bir nəfərin müqabilində olan Yəcüc-Məcüc hamısı cəhənnəmli olacaq. Və başqa bir hədis də var ki, 100 nəfərdən biri cənnətə, 99-u cəhənnəmə. Başqa bir hədis var. Bu hər iki hədisi alimlər cəm edib deyirlər ki, ümumən Adəmin zürriyyətindən, Adəm əleyhissalamın zürriyyətindən hər 99, hər 100 nəfərdən biri cənnətə, 99-u cəhənnəmə. Amma xüsusən Yəcüc-Məcüclə hər 1000 nəfərdən biri cənnətə, 999-u cəhənnəmə gedəcək. Yəcüc-Məcücün müqabilində biri müsəlmanlardan biri cənnətə, 999 Yəcüc-Məcücdən cəhənnəmə, amma ümumən bütün insanlardan hər 100 nəfərdən biri cənnətə, 99-u cəhənnəmə. Görür, nə qədər cəhənnəmdə insan olacaq. Onlar yavaş-yavaş inşallah Allahın izni ilə günahlarından təmizləndikcə çıxıb cənnətə gedəcəklər. Və təsəvvürünüzə gətirin ki, necə təhlükəli məsələdir, necə qorxuludur ki, məyər biz o bir nəfərdən olacaqıq, Allahdan gecə gündüz istəməliyik və Allahdan istəyirəm ki, Allahım, o bir nəfərlərdən et bizi. Amin. Ki, cənnətə düşək. Cəhənnəmə bir anlıq da belə ayağımızı qoymayaq. Cəhənnəmin istisi, o havası bizə dəyməsin heç zaman. Allah, heç kəsə bilirsiniz, əbəs yerə haqsız olaraq cəza vermir. Zalim deyil, adildir. Hamıya yalnız haqqı bəyan etdikdən sonra cəza verir. Hər bir ümmətə Peyğəmbər göndərib və həmçinin indi biz, müsəlmanlar, o Peyğəmbərlərin yolunu davam edirik deyə. Hər hansı bir topluma getdikdə, hər hansı bir şəxslə təkbətək söhbət etdikdə, bizim borcumuz nədir? Yalnız başa salmaq. Başa saldıqdan sonra artıq sən məsuliyyəti ötürürsən ona. Məsuliyyət olunur onun boynunda. Qəbul elədi, elədi. Eləmədi, cəhənnəmliydi. O vəziyyətdə ölərsə. Amma sən gəlmişsən, görürsən ki, imkan var haqqı deməyə. Düzdür, hara gəldi elə girdin avtobusa, deyəsən ki, buradakılar hamısı kafirdir məndən başqa. Girdin metroya həmsini. Bu da hikmətsizliydi. İmkan tapdıqda dəvət eləməyən şəxs doğrudan da bədbəxtdir. İmkan tapmışsan, sözünü de. Və bil ki, hər bir şəxslə, Peyğəmbər s.ə.v deyib, hər bir şəxslə onun dilində danışmalısan. Yəni, ona uyğun. Deməli, bu nə deməkdir? O deməkdir ki, biz müsəlmanları gəlir təkmilləşdirək özümüzü. Təkmilləşdirək ki, hər sahədə bizim məlumatımız olsun. Hər bir şəxslə oturub durduqda, onun sahəsindən bir-iki məlumat ortaya atasan ki, biz geridə qalmış deyirik. Sonra başlayasan dəvətini. O cür olsanız, dəvətiniz gedəcək. Ancaq gəlib professorla oturub başlayan kimi cəhənnəmdə dərləriniz belə pişəcək, nə bilim, falan şey belə olacaq, professor baxacaq, sən güləcək, bu nə danışır? Amma möcüzəli bir hadisə danışsan ona, onun sahəsindən uyğun, dərhal qəbul edəcək.
gələcək doğrudan da. Din hər şey, hər tərəflidir. Hər bir şey barəsində xəbər verir. Sonra yavaş-yavaş ona dərinlikləri başa salanda artıq o professor 100 nəfər cahildən daha xeyirli olacaq. Bir elmli şəxs əgər dəvəti qəbul edib, qavrayıb onu zamanda təbliğ eləməyə başlayarsa 100 cahildən daha xeyirli olar. İnsanları bu cəhənnəm əzabına düçar edən onların nəfsinin şəhvətə daha tez uymasıdır. İnsan nəfsi çox şey istəyə bilər. Görür ki, biri siqaret çəkir, cahilliyi yadına düşüb istəyə bilər. İstəmək o demək deyil ki, sən Allaha sığınsan, Allah səni qorumayacaq. Sənin ürəyin istəyə bilər, amma sən Allaha sığınsan, o istək dərhal çıxıb gedər. Nəfsinin istəyinə qarşı mübarizə aparırsan, mübarizədə də Allaha sığınırsan. Allah da sənə kömək olur və sən qalib gəlirsən. Və Allah subhanahu teala özü yaradı bu şəhvətlə bağlı şeyləri. Hamısını Allah yaradı. İmtihan üçün. Allah teala deyir ki, زُيِّنَ لِلنَّاسِ حُبُّ الشَّهَوَاتِ مِنَ النِّسَاءِ وَالْبَنِينَ وَالْقَنَاطِيرِ الْمُقَنْطَرَةِ مِنَ الذَّهَبِ وَالْفِضَّةِ وَالْخَيْلِ الْمُسَوَّمَةِ وَالْأَنْعَامِ وَالْحَرْثِ İnsanlar üçün qadınlar, övladlar, qızıl gümüş əşyaları, minik, bağ bostan, malqara, bu cür şeylər onlar üçün gözəlləşdirildi. Yəni, sevdirildi. Kimlər ki, yalnız o şeyin xatirinə yaşayır. Yalnız onun üçün yaşayır. Ona nail olmaq istəyir. Dünyada nail olacaq. Dünyada Allah ona verəcək. Bəs axirət? İndi görün Allah təala nə deyir? Deyir, zəlikə mətəul həyatı dünya. O dünyanın ötəri ləzzətidir. Ötəri. Yəni, indi var. Birazdan olmayacaq. Öləndə artıq o ləzzətlər hamısı keçib gedəcək səndən. Başa düşəcəksən ki, hanı, o ləzzətdən heç bir əsar əlamət qalmadı. Gedirəm Allahın üzrünə. Vallahu indəhu husnul məəd. Allahda isə olan nimətlər ən gözəl nimətlərdir. Əbədidir, fani deyil. Və bir də dünya nimətlərin müqabilində qat-qat ondan üstündür və bərəkətlidir. Allahın nimətinin dünya nimətinə dəyişənlərin aqibəti lənətlə nəticələnir. Allahın lənəti olur onlara. Necə ki, Allah yahudilərə o cür nemət verirdi. Bildirçin əti İsrailiyyətdə gəlib ki, o bildirçin bişmiş halda gəlirdi onlara. Və halva. Bu iki gözəl nemətdən o qədər yedilər ki, bezmişik bundan nə qədər bundan yemək var? Bezdik bundan yeməkdən. İndi istəyir, Allah bizə Musa aleyhissalama deyir. Deyir, Allaha dua et ki, bizə soğan, sarımsaq bu cür nimətlər versin. Allah Taala da görür nədir? Deyir, ətəstəbtilunə ləzi huvə ədnə billəzi huvə xeyr. Siz deyir, yaxşı şeyləri qoyub pis şeylərə canatırsınız, onu buna dəyişirsiniz. İndi ahirəti qoyub bu dünyanı seçək, ahirəti bu dünyaya dəyişək, bunu yalnız ağlı olmayan şəxslər edər. Kiməsə desən ki, səni əbədi nemət gözləyir. 70-80 il, 100 il, 150 il yaşa. Gözünü yumub atını da keçib gedir. O nemətlərə dəyişəsən və burada 150 il əzab əziyyət çəkib, cəhənnəmdə gedib onlar hamısı burundan gələcək. Və göstərilsə bu şey ona, cəhənnəm göstərilsə bir an, Allaha and olsun ki, heç kəs günah işlər görməz. Lakin, cəhənnəm bizə göstərilməyir. Əksinə cəhənnəmin ətrafı gözəlləşdirilib. Allah Taala Cəbrail əleyhissalamı göndərir ki, get bax cənnətə, cəhənnəmə. Gəlib baxır, deyir, ya Rəbbim, o cəhənnəmi görən şəxslərin heç biri ora düşmək istəməz. Və insanlardan heç kəs ora düşməyəcək. İkinci dəfə göndərir artıq cəhənnəmin ətrafını gözəlləşdirdikdən sonra. İkinci dəfə göndərir, Cəbrail əleyhissalam gəlib deyir ki,
elə zənn edirəm ki, elə şəxs olmayacaq ki, ora düşməsin. Yəni, o dərəcədə gözəlləşdirilib ki, qadınlar, içki, nə bilim, cürəbəcür ziyafətlər, pul, rahatlıq, hər tərəfli o şeylərin vasitəsilə şeytan unutturur sənə cəhənnəmi də, Allahın qoru, əzabını da, hər bir şey unutturur və elə zənn edirsən ki, pulun var, pulun sayəsində hər bir işi görə bilirsən və cəhənnəmdə də pul təqdim etməklə və ya nə eləsə cənnətə düşə biləcəksən. Allah subhanahu taala cəhənnəmdə olanı deyir ki, sənə desəydilər, olan var dövlətinin hamısını ver. Nə qədər ki var dövlətin olur da dünyada. 10 dənə evin, 20 dənə maşının, Şvitsarski bankda nə bilim neçə milyon dollar pulun, bunların hamısını verəsən və cənnətə düşəsən. Verərdin? Deyəcək, bəli, ya Rabbim, onu da verərdim, ondan artıq olsaydı hamısını verərdim ki, cənnətə düşün. Deyəcək, axı, mən səndən ondan da az, düzü bir şey tələb etdim. Mənə inan, qabağımda səcdə et. Onu eləmədim. Sən deyirsən ki, bunu edərdin. Axı, bu asan, yüngül bir şeyi eləmədin sən. Yenə də səni dünyaya qaytarsaq, yenə öz dələduzluğunla davam edəcəksən. Yaxşı əməllər edən deyilsən. Və bir dəfə cəhənnəmə onu soxub çıxartmaqla bütün o ləzzətləri, qadınlarla çəkdiyi keflər, içki, hamısı burnundan gələcək. Çıxacaq, deyəcək, yarım, heç vaxt mən ləzzət görmədim. Heç bir xeyir görmədim. Cəhənnəmdə olanların, yəni insanların çox böyük olması. Bunun da hikməti odur ki, onlara verilən əzabı daha çox, yəni böyük şəkildə dadsınlar, daha çox onlara ağrı versin. Deyə Allah təala onları böyük edəcək. Bir rəvayətdə gəlir ki, bir dişi cəhənnəmdə olan şəxsin bir dişi Uhud dağı boyda olacaq. Başqa bir rəvayətdə gəlir, bu da Müslimdədir rəvayət. Çiyinlərinin arası 3 günlük yol məsafəsi qədər olacaq. 3 gün atla nə qədər yol gedə bilərsən, o qədər. Başqa bir rəvayətdə də gəlir ki, dərinin qalınlığı yenə 3 günlük gəzə-gəzə getdiyin yol məsafəsi qədər olacaq. Hər dəfə də əzab verildikcə, indi nə qədər insan o əzabı hiss edirsə, bu dünyada ağrını hiss edirsə, qat-qat ondan artıq ağrı hiss edəcək. Cəhənnəmdə olanların yeməyi, içməyi nədən ibarət olacaq? Bu barədə də Quran-ı Kərimdə ayələr var. Deyirləysə ləhum ta'amun illə min dari. Onların yeməyi ancaq zari olacaq. Bu izah olunmur ki, nədir bu? Bəziləri deyir, tikanlı bir koldur, bəziləri deyir, nə bilim, zəhərli bir ağacdır, yarpaqdır, nədir? Allah bilir. Amma ki, yaxşı bir şey olmayacaq. Allah bilir, hansı keyfiyyətdə olacaq. Keyfiyyəti bizə məlum deyil, amma nəticəsi məlumdur. Deyir ki, lə yusminu və lə yuğni mincu. Nə onların bədənini qüvvətləndirməyəcək, yəni kökəlməyəcəklər, onlara bir xeyir verməyəcək o yemək, nə də ki, azlıqdan onları qutarmayacaq. Yedicə, onlar yenə yemək istəyəcəklər. Ad şəxs hər hansı bir yeməyi yedikdə doyur. Hətta bunu yedikdə doymayacaqlar. Elə yiyəcəklər. İçdikləri Allah təala deyir, kəlmuhli yəğli fil butun kəğaliyil həmim. Onlar qaynar su içəcəklər və o qaynar su qarınlarında qaynayacaq. Çayı iki saat üfürür, iki soğuyusun, sonra içək. Birdən ağzınız yanar. Orada isə iradə olmayacaq üfürməyə. İxtiyar olmayacaq. Səni içizdirəcəklər. Məcburi şəkildə içəcəksən və o əzabı dadacaqsan. Sənə dedikdə sizin heç birinizə müraciət olmur. Bu kasetə dinləyənlər, dini yalan sayanlar, istehzə edən kafirlərə müraciət olmur. Həmçinin Zəqqum ağacının da keyfiyyəti məlum deyil, lakin çox
pis iyili, çox pis dadı olan bir ağacdır. Bu ağacdan, o ağacın meyvələrindən onlara yedirdəcəklər. Və Peyğəmbər s.ə.v. yalnız onu deyib ki, əgər zəqqum ağacından bir qətrə damla yer üzünə düşsəydi, bütün insanların yaşayışı bərbat hala düşərdi. Pis olardı, çox pis olardı. İyisindən, nə bilim, dadından və s. Həmsinin onların yediyi, içdiyi deməli, qassaq olacaq. Qassaqı da və bir də qısli. Hər ikisini sahabələr izah edib ki, dərilərindən axan irin çirk insanın, yəni cəhənnəmdə olanların dərilərindən qaynar su, çirk, irin və bir də bu yalnız oxşar yəni oxşadır, həqiqətini Allah bilir necə olacaq. Əl-Muhlin mənasını İbn Əbbas deyir ki, yağı qaynatdıqdan sonra dibində nə qalır? İndi biz torta deyirik, Allah bilir o nədir. O həmən ona oxşar, o çöküntü, nəyin çöküntüsü olacaq, nə olacaq, Allah bilir, onu da onlara bitirdəcəklər. Yəni, yaxşı bir şey onlar yeməyəcək, içməyəcək. Həmin ola bilərsiniz. Sonra yetimin malını yiyənlər nə ki yeyirlər, yəni bu artıq şeyə aid deyil, bəyax dediyimizə aid deyil. Ümumiyyətlə, yetimin malını yeyir, nə qədər yiyibsə, nə yiyibsə, hamısı qiyamət günü qarında oda çevriləcək. Allah subhanahu ta'ala deyir, Nisa surəsi 10-cu ayında, اِنَّ الَّذِينَ يَأْكُلُونَ اَمْوَالَ الْيَتَامَ ظُلْمًا اِنَّمَا يَأْكُلُونَ فِي بُطُونِهِمْ نَارًا. Kimlər ki yetimin malını zülm edərək yeyirlər, qarınlarında oda çevriləcək. Amma yetim özü öz malından nəyəsə gətirib versə ki, götür, ye və o yesə, ona görə heç bir cəza çəkməyəcək. Əksinə, yetimin öz razılığı ilə olub. Yetimi aldatsa, dələduzluq edərək yetimi aldatsa, yenə bu zülmə aiddir ki, ona zülm edib, aldadır, uşaqdır, balacadır. Tərk etmir ki, onu saxlayan, himayə götürən onu aldadır. Zülm etmir, lakin bu da zülmün bir növüdür. Haqqa batil də onu geyindirərək onun malını yeyir. Və bu da onun qarnında oda çevriləcək. Həmçinin əlləri ilə kitab yazıb, onun müqabilində nə isə alıb yeyənlərin yedikləri qarınlarında oda çevriləcək. Əlləri ilə kitab yazmaq dedik ki, Allah təala nə qəsd edir? İnnəlləzini yəxtumunə mənzələlləhə minə kitabı yəştəruni bihi səmənən qalilə. O kəslər ki, Allahın nazil etdiyi həqiqəti gizlədir, onu yazmır. Ağlına gələni yazır ki, bu Allah tərəfindəndir. Dua yazıram sənə, baş ağrı keçib gedəcək. Yazdım bunu sənə, övladın olacaq. Və s. Düş bura, 50 dolar, 100 dolar. Qazandıqlarının hamısı qarınlarında oda çevriləcək. Mə yəkulunə fi butunihim illən nar. O şeylər hamısı qarınlarında oda çevriləcək. Onların geyimləri barəsində də Allah subhanətə alə bəzi məlumatlar bizə verir. Deyir ki, o kəslər ki, küfr edir. Fələzinə kəfəru qutiyat ləhum siyəbu min nar. Ateşdən onların paltarı olacaq. Ateşdən. Və hədisdə də Peyğəmbər s.ə.v. deyir Nəhiyyədə zələm tətub qablə məutiyə təqum yəvməl qiyamə və aleyhi zirbəbi min qatran və dirəm min cərab. O qadın ki, yüz gözünü zıraraq, saçını yolaraq, paltarını zıraraq, Allaha qarşı etirazını bildirərək ölən şəxsin üstündə ağlayır və ölməmişdən əvvəl tövbə etməsə, elə də ölsə, fikir verin, əgər bu cür olubsa qadın, sonra tövbə etməyib, ölübsə, qiyamət günü onun qətrandan şalvarı olacaq. Allah bilir o qətran nə deməkdir mənası, amma əzab əziyyət verən bir şalvar olacaq. Və bir də üst paltarı cərab qaşındıran bir şey olacaq, onu dalayacaq, qaşındıracaq. Bu cür nə paltar olacaq onun əynində? Elədiyi o günahın müqabilində.
Cəhənnəm əhlinin də özü bir-birindən fərqlənir. Kimisinə yüngül cəza verilir, kimisinə ağır cəza verilir. Amma ən yüngül cəza, ən yüngül cəzalardan odur ki, ayağının altında köz yanacaq, beyni qaynayacaq. Ayağında oddan ayaqqabı olacaq, beyni qaynayacaq. Ayağındakı ayaqqabının qaytanları oddan olacaq, o qaytanın istisindən hətta beyni qaynayacaq. Və s. bu cür əzablar olacaq. Bu ən yüngül əzablardır, ən dəhşətli əzablardır, Allah bilir necə olacaq. Bəzi məlumatlar var, bu məlumatları indi bir-bir deyəcəm sizə. Deməli, birincisi, onların dəriləri yanıb bişdikcə, Allah onlara təzə dəri verəcək. Əzab dayanmasın deyə, daimə əzab datsınlar. Deyir ki, innəlləzine kəfəru bi əyətinə səvfə nuslihim nəra səvfə nuslihim nəra. O kəslər ki, ayələrimizi təkzib edir, küfr edirlər. Onları cəhənnəm oduna atacaq. Bir şey qeyd etmək istəyirəm ki, baxın, mən tez-tez təkrar edirəm o kəslər ki, küfr edəcək, təkzib edəcək ayələrimizi, cəhənnəm atacaq. Eyni ayələrdir. Sizə adi də gələ bilər ki, eyni şeylərdir bu təkrar edir. Amma hər dəfə təkrar edib yadınıza salmalısınız ki, əzab olacaq, əzab olacaq, əzab olacaq. Belə olmasanız, fikirləşdirsiniz ki, olacaq da əzab. Qorxu daimə sizdə olmayacaq. O qorxunu daim özünüzdə saxlamaq üçün sabit. Daima eyni ayələr olsa da belə təkrarlamalısan. Quran əzbərləyənlər, o cür alimlər, nəyə görə təqva sahibidirlər? Ona görə ki, hər gecə onlar azı 300 oxuyurlar. 10 günə Quranı bir dəfə xətm edirlər. Ağzı 300. Və bir gecədə 10 cüz oxuyanlar da var ki, 3 günə Quranı xətm edirlər. O, onunla onlar öz təqvalarını saxlayırlar. Onlar fikirləşmirlər ki, eyni şeydir də, təkrar edin, təkrar edin. Amma o başa düşür ki, hər dəfə təkrar etdikcə, ona təzə-təzə şeylər açılır. Təzə-təzə. Yəni, imanı yenidən təzələşir. Təzə fətvalar hardan çıxır? Quran oxuduqca, hər dəfə oxuyur, ağlına bir yeni bir şey gəlir. Sahabələrin dediyi, Peyğəmbər Əsasən dediyini hamısını tutuşdurur və bir nəticə çıxarır. İkinci, bəyax dedim, balığı ki, necə qızardırlar közün üstündə, kafirləri deyilə, o yüz, bu yüz, o yüz, bu yüz, o yüz, bu yüz, üz üstə, gəh bu yüzü, gəh o yüzü, odun üstündə əzab verəcəklər. Həmçinin yüz üstə cəhənnəmə onların sürüklənib atılması. Bu barədə də Allah Subhanahu taala deyir: "Yevme yushabuna fi nari ala vucuhihim." O gün ki onlar yüz üstə sürüklənib cəhənnəmə atılacaqlar. Üzlərin qaralması. Allah Subhanahu taala deyir: "Yevme tabyaddu vucuhum ve tasvaddu vucuh." فَأَمَّا الَّذِينَ اسْوَدَّتْ وُجُوهُهُمْ أَكَفَرْتُمْ بَعْدَ اِيمَانِكُمْ فَذُوقُ الْعَذَابَ بِمَا كُنْتُمْ تَكْفُرُونَ O gün bir çox üzlər ağaracaq və bir çox üzlər də qaralacaq. Üzləri qaralmış şəxslərə deyiləcək ki, qadın etdiyiniz əməlin cəzasını. Hansı cəzadır? Küfr etdiyinizə görə Allah sizi bu cəzanı verdi. Üzləriniz qaraldı. Və qiyamət günü görsən ki, kimisə yüzü qaradır, bil ki, artıq o cəhənnəmliydi. Allah onun yüzünü qaraldı. O cəhənnəm odunun hətta qəlblərə də çatması. Deyə bilərlər ki, cəhənnəm odu ancaq zahirdən yandırır dərini. Lakin başqa ayələr də var ki, qəlblərə də çatacaq, qəlbini də yandıracaq. O isti, o ateş gedib onun qəlbinə də çatacaq. Bütün hər tərəfli yandıracaq. Amma ölməyəcək. Daima yanacaq insan. Allah Subhanahu taala deyir: "Kəllə lə yunbəzənnə fil hutəmə." Əvvəldən sayır bir-bir. Deyir ki, o kəs ki, malını yığır, dönə-dönə sayır. Elə bilir ki, malı onu qoruyub saxlayacaq. Xeyr. Biz onu atacağıq hutəməyə. Hutəmə nədir? Allah Subhanahu taala özü sual verir. "Və mə ədrakə məl hutəmə?" Nədir hutəmə? Özü də cavab verir. Buna izah etməyə heç kəsə ehtiyac yoxdur. Heç Peyğəmbər s.ə.v. izah etməyib hutəməni. Çünki Allah özü izah edir. Nərullahil muqadə əlləti təttəliu aləl əfidə. Allahın yandırıb yaxan odudur. O od ki, qəlblərə gedib çatır. Qəlbləri yandırır.
Sonra həmçinin bağırsaqlarının, iç salatının ardı izə sürülməsi. O gün dərsdə dedim ki, o alim ki, özü deyib, əmr edib cəmaata, əmr etdiyini özü əməl etməyib və insanlara qadağaları, Allahın qadağan etdiyi şeyləri qadağan edib. Özü isə onu əməl edib. Həmən şəxs qiyamət günü ya da ki, eşşək su quyusunun başında fırlanır, ya dəyirmanın ətrafında fırlanır, yəni əl dəyirmanının ətrafında fırlanır, o cürnə eşşək kimi bir şeyin ətrafında fırlanacaq. Onların boynuna buxov zəncir vurulması, o zəncirlə sürüklənib cəhənnəmə atılması, bu da onlar üçün bir cəzadır, əzab-əziyyətdir. Və sonuncu mövzu, insan necə cəhənnəm əzabından özünü qorumalıdır. Birinci, lap birinci və ən mühüm olan məsələ odur ki, daimə dua etməlisiniz. Allahdan bağışlanma diləməlisiniz, cəhənnəm əzabından qorunmağı ondan istəyirsiniz. Allahümme innə nəuzu bikə min azabi cəhənnəm. Vəssalam. Hər namazda təkrar edirik. Amin azabil qabr və min fitnətil məhiyyə və məməd və min şəri fitnətil məhiyyə Məsih-i Dəccəl. Vəssalam. Bundan başqa başqa əməllər, məsələn, oruç tutmaqla, namaz qılmaqla, dəstəmaz almaqla, ki, dəstəmaz alınan yerlər yanmayacaq və s. əməllər sünnədə, Quranda varid olan əməllərlə cəhənnəm əzabından qoruna bilərsiniz. Amma heç kəs zənn etməsin ki, hal-hazırda onun etdiyi əməllər onun cəhənnəm əzabından qoruya bilərsə, bu o demək deyil ki, o elə bu cür vəziyyətdə də öləcək və cəhənnəm əzabından qorunacaq. Heç kəs onu deyə bilməz. Nəyə görə ölümün fitnəsindən Allaha sığınırıq? Çünki ölüm anında şeytan gələ bilər, səni azdıra bilər və Allaha şərik qoşarsan və kafir olaraq ölərsin. Gözəl bir rəvayət var. Bu rəvayəti əksəriyyətiniz eşitmişsiniz. Lakin yenə deyirəm, özüm də bunu bir yüzə yaxın yerdə danışmışam. Amma yenə də hər dəfə danışanda özümə də ləzzət edir. Yəqin ki, sizə də ləzzət edir. Yatanlar da oyanar, onlara da ləzzət edər. Üç qardaş olur. Üç qardaş. Bu qardaşların bir bacısı olur. Qardaşlar ruzu qazanmaq üçün başqa ölkəyə gedməli olurlar. Bacılarını aparıb qoyurlar bir dindar rahibin yanına. Bu rahib də yalnız kilsədə ibadət etməklə məşğul olur. Başqa işlə məşğul olur. Ancaq ibadət edən bir bəndə olur. Rahib də gəlir, heç qıza tərəf baxmır. Açarı verir qardaşlarına ki, verin qıza, o otaq gedib içərdən bağlasın. Vaxtı vaxtında gətirib yeməyini verəcəm. Qalsın siz gələnə qədər orada. Qardaşları çıxıb gedir. Və rahib bir gün gəlir, yeməyi qoyur qapının ağzına, qapını döyür, çıxıb gedir. Qadın açır qapını yeməyə götürür. İkinci gün, üçüncü gün, bir həftə, 10 gün. Sonra şeytan gəlir onun yanına, deyir ki, sən nə edirsən? Qapının ağzına qoyursan, yeməyi çıxıb gedirsən. Bəlkə başqası gəlib götürdü. Bəlkə bir pişik, it gəlib o yeməyi yedi, dağıtdı. Gözlə, qapını açsın, baxma ona tərəf. Əlini uzat ver, özü götürsün. Belə edir. Yenə bir həftə bu minvalla yeməyi verir. Sonra şeytan gəlib deyir ki, sən nə edirsən? Ha, sən böyük xeyir verə bilərsən həmən qadına. Özün üçün də böyük xeyir, savab əldə edə bilərsən. Sən ona Allahın təkliyi barəsində danış. Buyur Allaha ibadət etsin. Ha, sən fikir ver şeytan. Gör nə deyir. Ki, cəmaata təbliğ et tək Allahlığı. Halbuki özü ən kafir olan məxluqdur. Ən asi olan məxluq odur. Lakin görün, necə Allahdır? Düzgün yolla. Deyir ki, yaxşı. Qapını atanda yeməyi verdikdə biraz söhbət edir. Ki, bəs Allah təkdir, ibadət eləmək lazımdır. Allahın qarşısında səcdə eləmək lazımdır. Bir həftə belə keçir, şeytan gəlir ki, sən nə edirsən? Qapını açıb cəmaatın qızı ilə danışırsan. Qıraqdan görən olar, sənin haqqında nə fikir eşərlər? Belə buna bax, dindar durub naməhramla söhbət edir. Gir içəridə danış, heç kəs görməsin.
gir içəri, hər dəfə dəvət edir. Yavaş-yavaş şeytan aldadır, həmən qadınla zina edir. O zinadan uşağı olur və bu dəfə gəlib deyir ki, sənin vəziyyətin çox çətindir, müşküldür, qardaşları gəlib səni öldürəcək. Bilsələr ki, sən onunla zina etmişsən, səni öldürəcəklər. Uşağı öldür ki, bilməsinlər. Uşağı öldürüb bastırır, şeytan gəlir deyir ki, bəs bilmirsən, qadının ağzında söz qalmır, qardaşlarına deyə bilər ki, sən ona belə təcavüz etmişsən, onu da öldür. Onu da öldürür. Onu da öldürür, bastırır uşağın yanında. Qardaşları gələndə deyir ki, bəs bacınız öldü, aparıb bastırdım. Əssalam. Göstərir yerini, harada bastırıb. Qardaşları heç nə demir. Çıxıb gedir, inanırlar. Yatır üçü də. Üçünün də yuxusuna gəlir şeytan. Gəlir, deyir ki, o sizin bacınızı belə edib, öldürüb uşaqla bərabər o yerdə bastırıb. Gedin, baxın. Gəlib qəbir açırlar, görürlər bacıları və uşaq. Onu verirlər məhkəməyə. Məhkəmə qərar çıxarır ki, edam olunmalıdır, baş kəsilməlidir. Gətirirlər bunun başını kəsməyə, şeytan gəlir. Deyir, bax, bu qədər başına çətinliklər gəlib. Bu çətinliklərdən istəyirsən səni qutarın. Deyir ki, əbəsinə, əlbəttə, qutar məni bu çətinliklər. Deyir, onda mənim qabağımda baş əy, mənə səzdir, bu çətinlikdən səni qutarım. Problemdən səni qutarım. Başına yəndə başını üzürlər. Əssalam. Neçə il ibadət edən şəxsi, şeytan yavaş-yavaş, görün, düzgün yolla Allahdır. Şeytan axı, Allahın izzətinə and içir ki, sənin izzətinə and içirəm. Mən oturacam sənin o düz yolunda, sirat-ı müstəqim yolunda. Və o yoluna gedənlərin arxalarından, önlərindən, sağlarından və sollarından onlara gələcəm. Onlara tərəf gələcəm. Yəni, vəsvəsə edəcəm. Nədir bu? Nə demək istəyir bununla? Önündən gəlmək, ahirəti unutduracam. Arxadan gəlmək, ahirəti unutduracam. Önündən gəlmək, dünyanı sevdirəcəyəm. Sağdan gəlmək, yaxşı əməllərlə yoldan çıxaracam. Necə bəyək gördünüz, necə çıxarır yaxşı əməllə yoldan. Və soldan gəlmək, şəhvətlə, pis əməllərlə yoldan çıxaracam. Hansı tutdu? Bu dörd şeydən çəkinsəniz, dünyaya bağlı olmasanız, ahirəti sevsəniz, pis əməllərdən çəkinsəniz və yaxşı əməlləri yalnız Allah xatirinə riyakarlıq etmədən etsəniz, ondan canınızı qurtararsınız. Və demədi ki, yuxarıdan da gələcəm. Çünki yuxarıda Allahdır. O tərəfdən gələ bilməz. Allah subhanətə alə insanı qoruyur. Və Allah subhanətə alə, Allahdan istəyim budur ki, Allah bizi, dualarımızı, ibadətlərimizi, orucumuzu bu Ramazan ayında qəbul etsin. Ramazan ayından sonra da Ramazan müsəlmanları kimi dayanmadan xeyirxah işlərdə davam edək, o xeyirxah işləri görək və yenə Allah subhanahu teala bizim əməllərimizi qəbul etsin və bizə rəhm etsin, mömin olaraq dünyamızı dəyişək və cənnətə düşək. Subhanakallahumma və bihamdik, əşhədu ən lə iləhə illə əntə, əstəğfiruka və ətubu iləyik.